bastan diyerem. Benim ben sözlerime olan da heyran diyerem. Beni o sözlerime olan da heyran diyerem. Ben emin insanla hak bilen insan diyerem. Daşı daş üstüne koyur azap imaret eyleyir. Daşı daş üstüne koyur o kişi idaret eyleyir. Daşı daş üstüne koyur o kişi imaret eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Bir gel göreyi hansı biri toyda kıyamet eyleyir. Rüfet Müslüman olup çünkü onun hümmeti var. O hayatta yaşayır lezzetli de hürmeti var. Onun öz üreğinde dini iman şeriyeti var. Tutup hakkın yolunu hakka nezaret eyleyir. Tutup hakkın yolunu hakka nezaret eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey hansı biri toyda kıyamet eyleyir. Ay vallahi bu toyhana kıyametti bizler için. Değişme var senette edavetti bizler için. Değişme var senette edavetti bizler için. Allah'ın verdiği can emanetti bizler için. Tfu lanet ona her kim ki hayalet eyleyir. Tfu lanet ona her kim ki hayalet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey hansı biri toyda kıyamet eyleyir. Hüseyin'in gereydi kızıştırın meydanını. Elinden almalıyam bugün onun imkanını. Düz deyir Huda buna verildir şirin canını. Bunun öz ağlı yoktu kimese emanet eyleyir. Bunun öz ağlı yoktu kimese emanet eyleyir. Biri söz deyir o birisi ise diyavret eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey hansı biri toyda kıyamet eyleyir. Hüseyin ettiğini sana cövrü cefa edir. Hüseyin ettiğini sana cövrü cefa edir. Özde bela ki var onu sana əta edir. Bunun da ağlı yoktu canı şaraba feda edir. Digel ki varına dövletine emanet eyleyir. Digel ki varına dövletine emanet eyleyir. Digel ki varına dövletine qanavet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Məni şair kimi Allah veribdi öz elime. Bunlar düşe bilmiyirler senette istilime. Anadan olan günden araq değmeyip dilime. Rüfet uşaqlığından haqqa ibadet eyleyir. Rüfet uşaqlığından haqqa ibadet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Ben buna ne söyleyeyim vurğunudur dünyanın. Bu da dünya severdi məftunudur dünyanın. Rüfeti kınamayıram kanunudur dünyanın. Aslan aslanlık edir tülkü siyaset eyleyir. Aslan aslanlık edir tülkü siyaset eyleyir. Gel görey toyda bugün hansı kıyamet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Kırxaram ben lazım olsa onun sakalını. Kırxaram mollaların lazım olsa sakalını. Hüseyin'in bu toyda değişmişem ahvalını. Özü tülküdür gedir yığır xalxının malını. Bu ele tülküdür gedib yığır xalxın malını. Sonra da evine gelir özne ziyafet eyleyir. Sonra da evine gelir özne ziyafet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. İsteyir toyxanada durum buna əzab verim. Savadı yoxdur bunun mütavliyeyə kitab verim. Savadı yoxdur bunun mütavliyeyə kitab verim. Yenə də dəzə uşaqdı buna nə təhər cavab verim. Naxadı qaçıb papaşasına şikayet eyleyir. Naxadı qaçıb papaşasına şikayet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey toyxanada hansı kıyamet eyleyir. Deyirəm meyxananı sözlerime tələb də var. Yenə beynim sönüb başımda biraz qəzəb də var. Atama şikayet eyleyirəm səs səbəb də var. Görmürsən uşaq uşaq gəlib cinayet eyleyir. Görmürsən uşaq uşaq gəlib cinayet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey hansı biri toyda kıyamet eyleyir. Koy deyim hələ mən istirahat da eyleyərəm. Gəlmişəm toyxanaya kıyamet də eyleyərəm. Pis yerdən çaşan ola cinayet də eyleyərəm. Hüseyin ər işini və kişilikdən ibarət eyleyir. Hüseyin ər əməlini kişilikdən ibarət eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel görey hansı bugün toyda kıyamet eyleyir. Ona inanmayın kişilikden yok yarışı. Nese xiridarlara lezzet etmiyir çıxışı. Nese xiridarlara lezzet etmiyir çıxışı. Hamsını yalan deyir yoxdur onun anlayışı. Meyxana aleminden yoxdur onun anlayışı. Amma mən bilirəm ki bomba müşayet eyleyir. Ona bir alet verin bomba müşayet eyleyir. Biri söz deyir o birisi istirahat eyleyir. Gel bu elək müşayet üçün gəlibdir bu toyxanaya. Bu elək müşayet üçün gəlibdir bu meyxanaya. Rüfəti mən salaram dərd evinə qəmxanaya. Bu rüfət mənlə düşürəm.
düşür əgər hansı toyxanıya Toydan 10 dəqiqə qabaq gəlmiş adət eyliyir Toydan 10 dəqiqə qabaq gəlmiş adət eyliyir Biri söz deyir dünün bir istirahət eyliyir Biri söz deyir o birisi istirahət eyliyir Həyata rüfət gəlib demək onun vaxtı da var Oturub han kimidir altında taxtı da var Ölərəm düz deyirsən amma ölüm vaxtı da var Bu rüfət təhlükəsizliklə zəmanət eyliyir Bu rüfət təhlükəsizliklə zəmanət eyliyir Biri söz deyir o birisi istirahət eyliyir Gəl görək hansı biri toyda qiyamət eyliyir Bunu biz başa salarıq neynəsinlər birimiz üçün Bunu biz başa salarıq neynəsinlər birimiz üçün Gerekdir ki yaxşılıq eyləsinlər birimiz üçün Birinci ayəsini söyləsinlər birimiz üçün Bu rüfət bir anda Qur'anı qiraət eyliyir Bu rüfət bir anda Qur'anı qiraət eyliyir Biri söz deyir o birisi istirahət eyliyir Gəl görək hansı biri toyda qiyamət eyliyir Həyatda nə qədər mən bilmişəmsə saz bilirəm Bunu da bağlayaram, tüm sənətdə qaz bilirəm Qurandan da bilirəm, amma bırat az bilirəm Bu rüfət amma bu söz mülkünü qavrət eyliyir Bu rüfət amma bu söz mülkünü qavrət eyliyir Biri söz deyir, o birisi istirahət eyliyir Gəl görək hansı biri toyda qiyamət eyliyir Ayağa, sən ayağa durmursan Nə əcəb üz verirəm sən sonra qudurmursan Belədür kim yalan deyir üzünə vurmursan Sonra da yalancılığa müşahadət eyliyir Sonra da yalancılığa müşahadət eyliyir Biri söz deyir o birisi istirahət eyliyir Gəl görək hansı biri toyda qiyamət eyliyir Mənimlə söz deməkə yoxdur sənin cəsarətin Bilirəm, vardır biraz mədəniyyət nəzakətin Sənin bu toyda nəsə alınmıyır qiyamətin Amma ki, bu rüfətdə vardır cəsarət eyliyir Amma ki, bu rüfətdə vardır cəsarət eyliyir Biri söz deyir, o birisi istirahət eyliyir Gəl görək toyda hansı biri qiyamət eyliyir Biri söz deyir, o birisi